Yuxuda nar görmək nə deməkdir? Yuxuda nar görmək ümumiyyətlə bolluq, ruzi və xeyir-bərəkət əlaməti sayılır. Narın çox dənəli olması insanın həyatında çoxlu imkanlar, qazanclar və sevincli xəbərlər olacağına işarə edir. Əgər yuxuda təzə və şirin nar görmüsünüzsə, bu halal qazanca, xoş xəbərlərə və ürək rahatlığına dəlalət edə bilər. Bu cür yuxu insanın zəhmətinin qarşılığını alacağını göstərir. Yuxuda nar yemək isə əldə ediləcək qazancdan faydalanmağa, bilik və ya maddi nemətlərə sahib olmağa işarətdir. Narın dadı şirindirsə, bu xeyirli nəticələrə, turşudursa, bəzi çətinliklərə və səbir tələb edən vəziyyətlərə yozula bilər. Əgər yuxuda çürük və ya xarab nar görmüsünüzsə, bu aldadıcı fürsətlərə və ya diqqətli olunmalı bir mövzuya işarə edə bilər. Ümumilikdə isə yuxuda nar görmək müsbət mənalar daşıyır və insanın həyatında bolluq, inkişaf və ruzi qapılarının açılmasına kimi yozulur.